Sumqayıt şəhərində Şəhidlər Xiyabanında aparılan əsaslı yenidən qurma işləri tam yekunlaşmaq üzrədir. Qeyd edək ki, aparılan bu işlər çox qısa müddət ərzində ərsəyə gəlib. 1992-ci ildə yaradılan və 500-dən çox şəhid məzarının olduğu xiyabanın təmiri üçün ən keyfiyyətli tikinti materiallarından istifadə olduğu bildirilir. Şəhidlər Xiyabanının zəfər günündə təhvil verilməsi planlaşdırılır. İş icraçılarının sözlərinə görə, Sumqayıt Şəhər İcra Hakimiyyəti işin keyfiyyətli və sürətli aparılmasına ciddi nəzarət edir. İcra başçısı Zakir Fərəcovun bir neçə dəfə xiyabana baş çəkdiyi, aparılan tikinti işləri ilə şəxsən tanış olduğu və müəyyən çatışmamazlıqların operativ şəkildə aradan qaldırılması istiqamətində lazımi göstərişlər verdiyi bildirilir. Giriş hissədə ətrafı mərmərlərlə üzlənən fəvvarələr kompleksi, 3 ədəd buta və ayıldız əbədi məşğul kompleksi yaradılıb. Döşəmələri granit, divarları isə mərmər granitlə üzlənən Şəhidlər Xiyabanında yaşıllıq örtüyü artırılıb və oturacaqlar da quraşdırılıb. Şəhidlər Xiyabanının mərkəzində daim vətən müdafiəsinə hazır olan əsgər simvolunu təmsil edən heykəl də qoyulacaq. Həmçinin, hündürlüyü 30 metr olan bayraq dirəyinin ucaldılması işlərinə də start verilib. Xiyabanın girişində inzibati binanın tikintisi də davam edir. Biz hesab edirik ki, vətən yolunda cavan canlarından keçən bu igidlər bundan da yaxşı hörmətə və ehtirama layiqdirlər. Allah rəhmət eləsin. Azinforum ərazidən çəkilən foto və video materialları təqdim edir.